Deməli, ağrı mərkəzi Ankara klinikasında artıq bir ildən çoxdur fəaliyyət göstərir. Bu mərkəzin bəli analoqları dünyada var. Ümumiyyətlə ağrı elmi alqologiya adlanır və 30 ilə yaxın yaşı var bu sahənin. Dünyanın müxtəlif ölkələrində tibb universitetində ayrıca ağrı kafedraları fəaliyyət göstərir və ağrı mütəxəssisləri orada təbii ki yetişdirilir. O cümlədən də qardaş Türkiyədə də bir sıra universitetlərdə, tibb universitetlərində artıq ağrı kafedraları fəaliyyət göstərir və ayrıca alqoloq ixtisaslı həkimlər artıq yetişdirilir. O cümlədən bizim ölkədə də bir sıra mütəxəssislər artıq yetişməkdədir. Bu sahə ilk addımlarını atmaqdadır. Ağrı ilə bizim məşğul olma tariximiz ümumiyyətlə bir qədər irəli gedib çıxır. Təxminən 10 ilə yaxındır ki, mən ağrı müalicəsi ilə məşğulam. Bu sahədə dünyada olan aparıcı tibb müəssisələrinin, universitetlərin təcrübəsini davamlı bölüşmək üçün müxtəlif ölkələrə davamlı kurslara gedilibdir. Müxtəlif ölkələrin aparıcı təhsil ocaqları ilə, mütəxəssisləri ilə davamlı bizim əməkdaşlıqlarımız var və eyni zamanda ağrı ilə bağlı sizin verdiyiniz sualın digər hissəsinə mən gəlirəm ki, ağrı mərkəzində hansı ağrılarla biz mübarizə aparırıq, hansı ağrılara kömək edirik. Qeyd etmək istərdim ki, xüsusən bu ağrılar içərisində muskuloskeletal sistemə aid olan ağrılar daha öndədir. Onurğa ağrıları əlbəttə ki, boyunda, beldə, döş səviyyəsində olan ağrılarla çalışırıq biz. Oynaq ağrıları, müxtəlif oynaq ağrıları, o cümlədən xüsusən dizdə, but çanaqda, çiyində olan ağrılarla daha aktiv şəkildə işlər görürük. Bundan əlavə bir sıra baş ağrıları bunlara aiddir. Üçlü sinir nevralgiyaları bunlara aiddir. Klaster baş ağrıları bura aiddir. Ənsə nevralgiyaları, miqren və s. göstərmək olar. Və nəhayət və əsas məşğul olduğumuz sahələrdən biri də damar ağrıları, bu qrupdan olan ağrılar içərisində isə mən xüsusən həm arterial sistemdən, həm də venoz sistemin çatışmazlığından qaynaqlanan ağrıları misal göstərmək istəyərdim. Xüsusən damar ağrılarında biz radiofrekans vasitəsilə arterial ağrılarda simpatik bloklar aparırıq ki, bunlar bu ağrıların azalmasında və yox olmasında çox böyük rol oynayır. O cümlədən də venoz ağrılarda radiofrekans vasitəsilə venoz çatışmazlığının ləğv olunması prosesi aparılır ki, bu xəstələr də prosedurlardan olduqca məmnun olurlar. Bizim əsas məşğul olduğumuz ağrılar xroniki ağrılardır. Bu xroniki ağrılar ki, bunlar insanla uzun müddət yoldaşlıq edirlər və bu xroniki ağrılar daha çox degenerativ xəstəliklər nəticəsində meydana çıxır. Pasiyent oynaqlarda olan artroz xəstəliyi zamanı olan ağrıları aradan götürmək üçün biz həmin oynaqlardan ağrını götürən sinir uzların, hansı ki birbaşa arxa köklərə birləşən medial şaxələr vardır. Həmin medial şaxələri ləğv edirik. Bu necə baş verir? Yenə fluoroskop altında diaqnostik blokdan sonra, əlbəttə ki, diaqnostik bloku biz ultrasəs altında da apara bilərik, fluoroskop altında da. Diaqnostik blokla biz anestetik yerdirik həmin nahiyyə. Əgər pasiyentin buna reaksiyası müsbətdirsə, ağrı müəyyən müddət kəsirsə, deməli, həmin sinir ucunu ləğv eləməklə biz xəstəni ağrıdan qutara bilərik. Ondan sonra prosedur nə şəkildə baş verir? Poliklinik şəraitdə biz fluoroskop kontrolunda xüsusi elektrodlarla həmin sinir olan nahiyyə xüsusi metodika ilə, təbii ki, burada anatomiyanın, fluoroskopik rentgen anatomiyanın bilinməsi olduqca vacibdir. Radiofrekans cihazı ilə çalışmanın yaxşı əks olunması olduqca vacibdir. Həmin nahiyyəyə girilir və xüsusi temperatur verilərək sinir ucu ləğv olunur. Bundan sonra xəstənin həyatında nə baş verir? Yəqin bu sual sizə maraqlıdır. Əlbəttə, bundan sonra xəstənin 30 dəqiqə, 60 dəqiqə ərzində palatada xüsusi monitor ilə həkim nəzarətində olması vacibdir ki, vurulan dərman maddələrinin, aparılan prosedurların xəstənin həyatı vacib orqan və sistemlərə əlavə təsirləri yoxdursa, heç bir allergik reaksiyası yoxdursa, xəstə özün yaxşı hissəyirsə, bir saatdan sonra xəstə evə yazıla bilər. Xroniki ağrılardan azad olmuş xəstə normal həyat keyfiyyəti ilə ağrısız hərəkətlərinin artıq gündəli ehtiyaclarını ödəyəcək şəkildə həyatına davam edir. Yaş məhdudiyyəti ümumən ağrı müalicəsində yoxdur, ancaq bizim mərkəzdə daha çox biz məşğul oluruq böyüklərlə, uşaqlarla isə təxminən 12-14 yaşdan sonra məşğul oluruq, bir qədər spesifik sahə olduğundan.
Hamilə qadınlara ağrı müalicəsinin bir qismi olar. Ancaq və hətta seçim metodikasıdır. Məsələn, beli ağrıyan hamilə qadınlara deyək ki, əgər orada bayaq dediyimiz, biraz əvvəl adını çəkdiyimiz bel ağrısı aşağı ətrafa yayılırsa, deyək ki, bel nahiyəsində transforaminal inyeksiyalar eləmək olar. Bunlar seçim metodu ola bilər. Ancaq burada bir nüans vardır. Hamilə qadınlara fluoroskopdan istifadə tövsiyə olunmur. O baxımdan hamilə qadınlara ultrasəs altında aparılan ağrı prosedurları tövsiyə olunur, göstərişdir və bundan adətən çox fayda görürlər.